Dekabrın 4-də D18 Hərəkatı Müsavat Partiyasının qərargahında Cümhuriyyət forumu keçirib. Tədbir başlayarkən ötən il Günəşli yatağında baş verən faciənin il dönümü bir dəqiqəlik sükutla yad edilib. Cümhuriyyət forumumuzun keçirməkdə məqsədi bildiyiniz kimi hakimiyyət artıq Cümhuriyyət dəyərlərini son referendum seçkilərlə məhv etdi. Ölkədə bir şahlıq sistemi qurdu. Və bununla əlaqədar bir gənclərin iştirakı ilə, medianın iştirakı ilə, siyasilərin iştirakı ilə bir forum keçirmək istəyirdik. 3 əsas məruzəçimiz olacaqdı. Cümhuriyyət tarixi üzrə Cəmil Həsənli çıxışı olacaqdı. Cəmil müəllim 2 gün öncə bildirdi ki, xarici səfər olduğu üçün tədbirdə iştirak edə bilməyəcək. Cümhuriyyətdə parlament idarə etməsi və onun fəlsəfəsi yönündə müsbət və mənfi tərəfləri mövzusunda Elçin Qədərli çıxış edəcəkdi. Amma çox təəssüf ki, Elçin bəy də bir saat qalmış, dedi ki, mən qripəm iştirak edə bilməyəcəm. Müstəqil Azərbaycan ADL-in varisidirmi? Problemlər və perspektivlər mövzusunda isə keçmiş KER, Müsavat Partiyasının lideri İsa bəy əsas məruzəçidir. Tədbirdə çıxış edən Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbər Cümhuriyyət qurucularından o dövrlə indiki hakimiyyətdən müqayisəli şəkildə söz açıb. O, Əliyevlər hakimiyyətinin Cümhuriyyətin varisi olmadığını bildirib. Cümhuriyyətimizi quran insanlar hərəsi bir ləyaqət mücəssəməsidir. Hansı birini istəyirsiniz? Başda Məhəmməd Əmin Rəssadı olmaqla, hansı birini istəyirsiniz? Seçin. Əlmərdan bəy Topçubaşov olsun, Fətəli Xanxoylu olsun, Nəsir bəy Yusufbəyli olsun, digər görkəmli şəxsiyyətlər olsun. Hər birinin həyatı bir öyrəniləsi məktəbdir. Gediləsi bir yoldur. Dünya başlarına görə, elmə, savada başlarına görə, insana azadlıqlara münasibətlərinə görə. Hər biri dəhşətli dərəcədə böyük bir nümunədir. Nəsir bəy Yusufbəylidən istat gətirəcəm. Yadınızdadır, baş nazir olan vaxtı atasına məktub yazıb, aldığı maaşın onun cari xərclərini ödəmədiyini söyləyib, atasından maddi yardım istəyib. Yəni, bir dövlətin baş naziri bütün resurslar nə qədər məhdud olsa da, bir dövlətin resursları onun əlində ola atasından öz cari xərcləri üçün kömək istəyir. İndiki hakimiyyətə diqqət edin. Aralarında bir dənə salam vermək üzrə mərd adam tapılır. Hamısı oğru, hamısı rüşvətxor, hamısı faktiki olaraq bu cinayət, rüşvətxorluq, korrupsiya cinayətinə bulaşmış insanlar. Bu ləyaqət fərqi də həddən artıq önəmlidir mənim üçün və müsavatçılar üçün. Və düşünürəm ki, bütün ləyaqət insanlar üçün də belədir. O zaman xalqla elit arasındakı fərq indikindən qat-qat çox idi. Yəni, savadlı adamların, dünya çapında miqyasını düşürməyə bacaran adamların sayı kifayət qədər az idi Azərbaycanda. Və həmin şəxslər öz iradələri ilə bu cümhuriyyəti qurublar. Yəni, həmin şəxslər desəydilər ki, biz cümhuriyyət qurmuruq, məsələn, şahlıq yaradırıq, inanın ki, cəmiyyətin əksər hissəsi bunları yox deməyəcək. Həmin şəxslər desəydilər ki, bizim Azərbaycanımız, tutaq ki, Türkiyənin, yaxud İranın bir hissəsi kimi mövcud olmalıdır. Rusiyanın əsarətindən çıxmışıq, ancaq Türklər bizim qardaşımızdır, İran bizim qonşumuzdur, orada bizim soydaşlarımız yaşayır. Onlarla birlikdə olmalıyıq. Yenə də əksəriyyət buna qarşı çıxmaya da bilərdi. Məhz o böyük şəxsiyyətlər qərar verib Cümhuriyyət formasını Azərbaycan üçün seçiblər. Yəni, bu insan iradəsinin, insan mövqeyinin nə qədər önəmli olduğunun çox gözəl bir nümunəsidir. İndiki hakimiyyət Əliyev rejimi isə bu cümhuriyyəti, adı Cümhuriyyət Respublika olsa da, mahiyyət üzrə bir ailə tərəfindən idarə olunan, monarxiya doğru hərəkət edən bir dövlətə çevirməkdədirlər. Orta əsrlərin feodal qaydalarından idarə olunan bir dövlətə çevirmək istəyindədirlər. İsa Qəmbər vurğulayıb ki, indiki hakimiyyətdən fərqli olaraq Cümhuriyyət dövründə bütün azadlıqlar tanınırdı. Bu yaxınlarda Nəsir bəy Yusufbəylinin bir parlamentə çıxışından da istat gətirildi. O qədər gözəl sözlərdir ki, elə götürüb, bax, bugünə aid eləmiyorlar. Adam deyir ki, kim nə istəyir danışsın, kim nə istəyir yazsın, kim arada istəyir yığışsın, kim nə istəyir birləşsin.
bir müstəqilliyimiz mövzusu, diskusiya mövzusu ola bilməz. Cumhuriyyətimiz müstəqil olmalıdır. Qalan bütün sahələrdə hər kəs azad və bütün bu azadlıqlar Azərbaycan bütün dövlətlərdən yüksək səviyyədə əməl edəcək və dünya miqyasında bu məsələdə öncə olmalıyıq. Bütün bu azadlıqlar o dövrdə yüksək səviyyədə əməl olunubdur, onlara cəhd göstərilibdir, o dövr nə dərəcədə imkan verilirsə. İndi isə bu imkanlar demək olar ki, Əliyev rejimi tərəfindən minimuma endirilibdir. Baskılar, təzyiqlər cəmiyyəti faktiki olaraq susturma həddindədir. Ancaq həbs olunmağa, təqib olunmağa, təzyiqlərə sinə gəlməyə hazır olan şəxslər bu rejimə etiraz edə bilir, sözünü deyə bilir, mövqeyini ortaya qoya bilir. İndiki hakimiyyət Əliyev rejimi söz azadlığında, mətbuat azadlığında, birləşmə azadlığında, bütün azadlıqları, vicdan azadlığında, bütün azadlıqları boğub və məqsədə əslində qalsa bu azadlıqları məhv edir. Sadəcə dediyim kimi, fədakar, cəsarətli gənclərin, veteranların, vətəndaşların hesabına bu azadlıqlar Azərbaycanda qalmaqdadır, Azərbaycanın Şimali Koreya çevrilməyə imkan verməmək.